Xatirə xanım, son vaxtlar Azərbaycan telekanallarında yayınlanan verilişlərin səviyyəsi siqan edilmi? Düzünü desəm ki, xeyr. Şair jurnalist olaraq Azərbaycan televiziyalarında yayınlanan verilişlərin, bir çox verilişlərin deməli, səviyyəsi məni qan etmir. Ona görə ki, Azərbaycan məlum olduğu kimi artıq demək olar ki, 30 ilə yaxındır ki, müharibə şəraitində yaşayan bir ölkədir. Bu baxımdan da Azərbaycan televiziyalarında bugün əsasən hərbi vətənpərvərlik mövzuda verilişlər nümayiş olunmalıdır. Çox təəssüflər isə bir çox telekanallarımızda bu yoxdur. Telekanallarımızın bir çoxu əsasən talk show-lara, yəni əyləncəli formatda olan verilişlərə, ümumilikdə musiqi verilişlərinə, şoulara və lazımsız, gərəksiz, heç bir tərbiyəvi əhəmiyyəti olmayan teleseriallara üstünlük verirlər. Bu isə müharibə şəraitində yaşayan ölkə üçün çox mənfi bir haldır. Konkret olaraq bu məsələdə günahkar tərəf kimdir? Konkret olaraq bu məsələdə günahkar tərəf, yəni deyə bilərəm ki, əsasən telekanal rəhbərləri, telekanalda yüksək vəzifə daşıyan məsul şəxslərin günahı var bu məsələdə və bir də insanın, hər bir insanın ürəyində vətən sevgisi, vətən məhəbbət olmalıdır. Əgər bu yoxsa, fərqi yoxdur, insan istəyir televiziyada işləsin, istəyir hər hansı bir sahədə işləsin, deməli, bu əhəmiyyətsiz bir şeydir. İnsanın ürəyində vətən sevgisi, vətən məhəbbət olmalıdır. Məsələn, bəli, buyurun. Buyurun. Məsələn, mən bir şair jurnalist olaraq tez-tez cəbhə bölgələrinə səfərlər edirəm. Vətəni qoruyan igid əsgərlərimizin qarşısında çıxışlar edirəm. Şair olaraq onların qarşısında qələmə aldığım şeirləri söyləyirəm. Jurnalist kimi vətənpərvərlik mövzusunda çıxışlar edirəm. Baxın, bu çıxışlar, bu şeirlər əsgərlərə bir ruh verir. Əsgərlərdə vətənpərvərlik ruhunu aşılamaq lazımdır. Amma telekanallarımızın bir çoxu bu işi yerinə yetirmir. Elə bil ki, sanki bugün Azərbaycan telekanallarına elə bil ki, plan qoyulub ki, bütün gün ərzində müğənnilər televiziya kanallarında görünməlidirlər və çalıb, oxuyub, oynamalıdırlar. Axı, müharibə şəraitində yaşayan bir ölkənin telekanalı bütün gün ərzində elə çalıb, oxuyub, oynayar. Hətta bir çox telekanallarda gün ərzində bayağı mahnılar səslənir, ayıbdır. Mən düşünürəm ki, bir qələm adamı olaraq, düşünürəm ki, televiziyalarda illər öncə olduğu kimi bədii şuralar yaradılmalıdır. Mütləq və mütləq bədii şuralar olmalıdır. Hətta mən deyərdim ki, bir çox aparıcılar telekanallarda, yəni hansı ki onların verilişləri efirə gedir, o verilişlərdə özlərini yaxşı aparmırlar. Dəvət etdiyi qonağın hətta üstünə acıqlanırlar, üstünə çığırırlar, qışqırırlar. Bu nə səviyyədir, belə olmaz axı. Aparıcılar özlərini çox şit aparırlar, yersiz zarafatlar edirlər qonaqlara, olmaz axı. Hər bir işin öz səviyyəsi var, hər bir iş öz çərçivəsində olmalıdır. O iş ki, öz çərçivəsindən kənara çıxır, onda çox eybəcər görünür. Hər bir işin öz yeri var. Hər bir sözün öz yeri var. Bildirdiniz ki, telekanallarda bu cür təşəkkürlənməz hadisələr yaşanır, amma Milli Televizyalar Şurası heç də sərt qərarlar qəbul etmir. Sizcə bu nə ilə bağlıdır? Mən bir neçə dəfə Milli Televizyalar Şurasının yəni o rəhbərlərinin fikirlərini oxudum. Yəni, mətbuatdan oxudum onların fikirlərini. Bilirsiniz, onlar deyir ki, bizdə yəni, elə bir qanun yoxdur ki, qanun bizim qanunlarda deyir, o göstərilmir. Bizim nizamnaməmizdə, Teleradio Şurasının rəhbərləri deyir ki, bizim nizamnaməmizdə o göstərilməyir ki, biz onlara daha güclü təsir edək. Biz yalnız və yalnız deyir, onlara, hansısa bir çatışmazlığı olandır telekanalların, onlara biz tövsiyələr veririk. Onlar da tövsiyələrə deyir, nə dərəcədə əməl edirlər, bu göz qarşısındadır. Amma sözün həqiqi mənasında Azərbaycan telekanallarının bir çoxunda vəziyyət çox gərgin, çox acınacaqlıdır. Elmi kütləvi verilişlər olmalıdır, vətənpərvərlik ruhunda verilişlər olmalıdır, tamaşaçıları maarifləndirici verilişlər olmalıdır. Çox təəssüf ki, bunlar yoxdur. Demək olar ki, gözə dəymir, nəzərə çatmır. Yenə deyirəm, vətən sevgisi, vətən məhəbbət olmalıdır hər bir vətəndaşın ürəyində. Ələ xüsusda biz müharibə şəraitində yaşayan bir ölkəyik. Görün, torpaqlarımızın 20%-dən çoxu düşmən işğalındadır. Bununla belə elə bütün günü bizə çalıb oxuyub oynamağa yaraşarmı? Yeri gəlmişkən bir nüansı nəzərə çatdırım. Mayın 18-də Laçının işğal günü idi, bilirsiniz. Mayın 18-də mən bir informasiya hazırladım.
və onu sosial şəbəkədə dərc etdim onu. Dəhşətə gəldim, inanın. Mayın 18-i günü mən orada qeyd etdim həmin o yazımda da. Laçının işğal günüdür. Hansı erməni qəsbkarları zəbt ediblər, işğal ediblər Laçını. Nə qədər Laçının iqid oğulları, Azərbaycan oğulları şəhid olublar. Görün, neçin çoxlarımız şəhid olub Laçının işğalı günündə. Amma bəzi telekanallar həmin günü, mən bunu tam məsuliyyətimlə deyirəm, çalçağır verirdilər. Efirdə çalıb oxuyub oynayırdı müğənnilər. Olmaz axı belə. Və son sualımız, sizcə əvvəlki dövrlərdən, indiki dövr arasında nə dəyişib ki, kanallarımız bu qədər oturuma gedib? Bilirsiniz, bu belə çox çətin bir sualdır, həm də ciddi bir sualdır. İnsan sanki baş açmır, bu telekanallarda nə baş verir? Bəlkə onlar özləri də bilmirlər heç. Onlar hər bir şeyin, yenə deyirəm, yeri var, reklamın da yeri var, bayağı verilişi. Amma ümumiyyətlə, televiziyalara bayağı verilişlərin çıxmasını mən əleyhinəyəm. Bir ziyalı xanım olaraq, bir vətəndaş olaraq və bir şairi jurnalist kimi də bunun əleyhinəyəm. Televiziya bizim evimizə izinsiz gəlir. Televiziya ilə cəmiyyətin aynasıdır, cəmiyyətin güzgüsüdür, o güzgü gözəl olmalıdır. Yəni, hər bir şeyin yeri var. Yeri gəlmişkən, mən bir fikri də deyim sizə. Deməli, mən bir şairi jurnalist olaraq bir layihə hazırladım və çox inanın ki, dəyərli bir layihədir o layihə. 2 ildir mən o layihəni hazırlamışam. Nəhayət telekanalların birinin rəhbərliyi ilə, prezidenti ilə görüşdüm və onlar o layihəni çox bəyəndilər, çox sağ olsun telekanal rəhbərliyi, özəl telekanalların birinin rəhbəridir o və biz görüşdük o telekanalın prezidenti ilə, direktori ilə, çox sağ olsunlar, doğrudan da baxdılar ki, çox gözəl bir verilişdir, müharibə şəraitində yaşayan bir müharibə şəraitində olan ölkədə yaşayırıq, bu mütləq bizə belə verilişlər lazımdır. Baxın, həmin layihəyə elə lazım oldu ki, sponsor lazım oldu ki, o yəni həyata keçsin. Bu layihə, deməli, vətənpərvərlik mövzusundakı olan bu layihə həm televiziyada işıq üzü görə bilsin. Amma hələ də o tele layihə mənim işıq üzü görə bilmir. Soruşsuz nəyə? Ona görə ki, o layihəyə mən sponsor tapa bilmədim. İnanın, yüzlərlə şirkətlərə mən zəng vurdum, əlaqə saxladım. Hansı ki, həmin o şirkətlər, həmin o iş adamları, o biznesmenlər, yəni onlar yüzlərlə verilişlərə bütün telekanallarda sponsorluq edirlər. Amma həmin o şirkətlərin elə oldu ki, rəhbərləri ilə əlaqə saxladım. Onların yəni bu işlərə baxan hansı ki, insanlar var, onlarla əlaqə saxladım. Mətbuat xidmətlərinə əlaqə saxladım, reklam menecerlərinə əlaqə saxladım. Hamısı dedi ki, yox, biz sponsorluq edə bilmərik bu verilişə. Dedim, axı, nəyə görə? Deyir, çünki siz gedib cəfə bölgələrindən, tutaq ki, hansısa bir verilişləri çəkəcəksiniz. Axı, deyir, vətənlə bağlı, torpaqla bağlı, əskərlə bağlı verilişdə insanlar baxmayacaqlar. Bu xalqa, bu kütləyə lazım deyil. Ona görə də bizə şov proqramlar, əyləncəli proqramlar, konsert proqramları sərf eləyir. Onlara insanlar baxır, biz də ona görə vətənpərvərlik mövzuda olan sizin həmin o layihəyə sponsorluq etmirik. O verilişim mənim 45 dəqiqəli veriliş idi. Onun da 50 dəqiqəli belə deyək verilişdir. Onun 10 dəqiqəsi reklama ayrılıb. 40 dəqiqəsi də hansı ki vətənpərvər oğullar, vətən canlı oğullarımız vətəni qoruyurlar. Mən onları çəkəcəydim, efirdə işıqlandıracaqdım. Vətənpərvərlik ruhunu aşılacaqdım. Amma baxın, aqibət belə oldu. Çox təəssüf. Nə düşünürlər, nə fikirləşirlər? Yəni, bir neçə rubrikada var həmin o layihədə. Bir neçə rubrikada var. Qarabağda döyüşən biz oğulları göstərəcəkdik, orada belə ciddi məktəblərdə çəkiliş edəcəkdik ki, görə məktəblərdə vətənpərvərlik ruhu necə açılanır. Məktəblərdə bir neçə layihələrimiz vardı. Şəhidlərlə bağlı da bizim bir rubrikamız vardı orada. Amma çox təəssüflər olsun ki, bunu etmədilər. Həftədə bir dəfə efirdə olacaq o verilişim mənim. 50 dəqiqəli verilişdir, 10 dəqiqəsi reklama ayrılır, həftəli verilişdir, həftədə bir dəfə fidolojidir. Çox təəssüf ki, hələ də bunu reallaşdıra bilmirəm. Təşəkkür edirik.